Əməkdar artist Mətanət İskəndərlinin oğlu Kərim və keçmiş gəlini Canana arasındakı məhkəmə baş tutub. Açıqlama verən Canana 3 övladının qəyyumluğunu aldığını bildirib, çox həyəcanlıyam, ədalətli qərar verildi, övladlarımın üçünü də mənə verdilər, vəkilimə də, hakimə də təşəkkür edirəm, bilmirəm bundan sonra məni növbəti dəfə məhkəməyə verəcəklər ya yox, sona qədər gedəcəm. Uşaqlarımı məndən çox sevmirlər. Uşaqlarımı heç kimə verməyəcəm. Qarşı tərəfin vəkili burada idi. Yəqin onlara xəbər verəcək deyə o söyləyib. Qeyd edək ki, Kərim və Canana ötən il oktyabrında rəsmi boşanıb. 3 uşaq anadan alınaraq ataya verilmişdi.